Selamünaleyküm. Arva. Bir neçə gündür Azərbaycanda davam edən qeyri-sabit hava şəraiti bir çox rayonlardakı problemləri üzə çıxarıb. Belə ki, yağan qar və leysan yağışları çayları məcrasından çıxarıb. Evləri, torpaq sahələrini sel suları basıb. Bu vəziyyət bir çoxlarının əsəbini tarıma çəksə də, Lənkəran sakini öz halını ironiya ilə izah etməyə çalışıb. O, özü üçün hazırladığı qayıqla həyətlərinə gələrək ailə üzvlərini təbrik edib. Kim var burada? Allah kişi, haradasın?